elədi, ancaq mən çalışacağım ki, çox sadə dillə bunu sizə izah edim. So I will just mention, I will have three parts. The first one is what is the EU? The second is the nature of the EU, and then it's the challenges. Deməli, 3 hissədən ibarət olacaq mənim nitqim. Birinci Avropa İttifaqı nədir? İkinci onun xüsusiyyəti, təbiəti nədir? Üçüncü isə onun qarşısında duran problemlər, çağırışlar nədən ibarətdir? So, for me the most important part and the most interesting will be the questions, because this is where I want to answer what your questions are. Yəni mənim üçün ən maraqlı hissə əlbəttə ki, sizin bu sual-cavab olan hissəsidir. Yəni sizin suallarınıza mən cavab vermək istəyirəm. So what is the EU? First part. Avropa İttifaqı nədir? Birinci hissə. You know the EU flag? You know how many stars it has? 12. Who said 27? I did. Who says, you said 12? It's literally, I mean, it's one of those. It doesn't correspond to the member states, I know that. Yeah. It It's has nothing to do with okay. Okay. It's 12. Good answer. Because 12 is a symbol of unity. So it has nothing to do with the number of the member states. Yəni bu Avropa İttifaqı bayrağının üzərində 12 ulduz var və o Avropa İttifaqı üzv olan dövlətlərin sayı ilə bağlı deyilsə bu rəqəm sadəcə kamilliyin rəmzidir. So I will use 12 points just as a symbol to tell you what the EU is. 12 deməli məqamlar istifadə edərək mən sizə Avropa İttifaqının nə olduğunu izah edəcəm. The first point is 500. 500 is the number of citizens that you have in the European Union. You have 500 million people, half a billion. Birincisi Avropa İttifaqının yaşayan xalqların, insanların sayıdır. Bu 500 milyon nəfərdir. What is very important is that all these people have one common project, which is a political project to get together, to integrate together. Yəni burada hamısı bir layihədə çalışır, bu bir layihədə bir yerə inteqrasiya etmək, bir yerdə əməkdaşlıq etmək layihəsidir. So it's very important, and if you have to get away from this room with one idea, it should be that the EU is about the citizens that have together a political project. Yəni siz bu otaqdan çıxdıqda fikrinizdə bir şey qalmalıdır Avropa İttifaqı haqqında ki, bu Avropa İttifaqı vətəndaşlarının bir deməli siyasi layihəsi var, o da birliyin olmasıdır, vəhdətliyin olmasıdır, inteqrasiyanın olmasıdır. 500 million people, it's a lot, but it's not a lot. It's only, about 7% of the world population. Yəni 500 milyon nəfər həm çox həm də azdır. 500 milyon nəfər dünya əhalisinin sadəcə 7%-ni təşkil edir. But with 7% of the world population, the EU is actually the first commercial power in the world. Ancaq bu 7% əhalisi olan Avropa İttifaqı dünyada ticarət sahəsində birinci tərəfdaşdır. 20% of all trade in the world is generated by the EU. Və dünyadakı ticarətin 20%-i Avropa İttifaqında cəmləşir. Avropa İttifaqı tərəfindən hasil olunur. The EU is the first exporter in the world, so the first global actor in terms of what we export, and is the second largest importer in the world. Yəni Avropa İttifaqı demək xaricə ixrac edən ilk ölkə olubdur və dünyanın ikinci ən böyük idxalçı ölkəsidir. Thirdly, the EU is also the first in terms of GDP, gross domestic power. Yəni Avropa İttifaqı həmçinin deməli birinci yerdədir. Bu ümumi ümumdaxili məhsul istehsalçısı kimi, yəni birinci yerdədir. The country in the world that has the highest gross domestic power is an EU country. It's Luxembourg, with around 75,000 euros per capita, which is huge.
Yəni buradakı deməli Lüksemburq ölkəsinə məxsusdur ki, burada da ümumdaxili məhsulun dəyəri yəni burada da deməli ümumdaxili məhsul ən yüksək səviyyədədir dünyada və adam başına 75.000 avro düşür. Bu da çox böyük məbləğdir. The overall wealth of the EU is 12,300 billion euros. 12,300 billion euros. Just to give you an example, Azerbaijan is 41. The EU is 12,300. That is the budget, right? That's the GDP. GDP. Və Avropa İttifaqında ümumdaxili məhsul 12.300. 12,300 milyarddır. Yəni Azərbaycandakı 41 milyard. So it's just to give you a broad idea of what economically we are talking about. Yəni iqtisadi baxımdan biz nə haqqında danışdığımızı anlamanızı istəyirəm. In Azerbaijan, you know the GDP per capita in your own country? Yəni siz öz ölkənizdə adam başına düşən ümumdaxili məhsulu bilirsiniz nə qədərdir? 3.000 manat. 3,000. A bit higher. Biraz artıq. Yeah, it's 4,500 manat, something like that, per capita. In Europe, the lowest, so Azerbaijan has 4,500, roughly. The lowest country in Europe, and that is Bulgaria, has around 10,000. Yəni ki, 4500 Azərbaycandadır adam başına düşən deməli müdaxilə məhsulu. Amma Avropa İttifaqında ən yəni belə deyək də aşağı olan Bolqariyadır, orada da 10.000'dir. With the biggest one I told you, Luxembourg 75,000. Luxembourg deməli ən yüksək nöqtədədir və dediyim kimi 75.000 avrodur. This is something good, but it's also something which we need to improve in the EU. We need to improve, the balance between the countries, because some countries are extremely rich and others are a bit less rich, and we are working on this. So this is something we admit as something we need to improve. Yəni bir baxımdan bu həm yaxşıdır, ancaq bir digər baxımdan pisdir. Ona görə ki, biz öz ölkəmizdə Avropa İttifaqında tarazlığı təmin etməliyik. Yəni orada müəyyən ölkələr var çox zəngindir, amma elələri var ki, nisbətən kasıbdır. Yəni bu bizim üçün artıq biz qəbul edirik ki, bu vəziyyəti biz düzəltməliyik, aradan qaldırmalıyıq. Fourth point, the EU has been, it's not me saying that, it's studies and international studies that have said that, is the first in terms of quality of life. Deməli, bunu dördüncü bunu mən deyirəm, bunu beynəlxalq tədqiqatlar müəyyən edib ki, Avropa İttifaqında ən yüksək həyat standartları var. There was a study that came out a few days ago, end of November, and that said that the city in the world where the quality of life is the highest is Vienna, so a city in the EU. Yəni 1-2-3 gün əvvəl noyabrın sonunda bir tədqiqat verilmişdi, nəşr olunmuşdu. Orada yazılmışdı ki, dünyada ən yüksək həyat şəraiti olan şəhər Viyanadır. So we are rich, but we don't keep the money for ourselves. The EU is also the first donor of aid, of development aid in the world. Deməli, biz zənginik, ancaq biz bu bütün vəsaiti özümüzdə saxlamırıq. Avropa İttifaqı dünyanın ən birinci donorudur. How much would you think that, roughly, if you look at all development aid in the world, so all the money that is given by the states to poor countries, how much would the EU constitute in percentage? Yəni dünyanın necə fikirləşirsiniz? Dünyanın bütün ölkələrinin kasıb və ya inkişaf etməkdə olan ölkələrə verdiyi vəsaitin neçə faizini Avropa İttifaqının verdiyi vəsaitlər təşkil edir? 25%? 40? 40? We're getting close. It's hot. 50. I said it like from the first start. Oh, sorry, I didn't hear you. 55. Half of all the development aid in the world is given by the EU. Yəni dünyada inkişaf sahəsində verilən bütün yardımın 50%'ni Avropa İttifaqıdır. Just as we did with Azerbaijan, today